Salam dost, necəsiz? 200 manata belə şey var. Gəlin alın da. İlqar ustamıza baxın. Salam dəyərli dostlar, İlqar Usta hər kəs salamlayır. Bax belə təzə model bu gün təzə-təzə isti-isti çıxan modelimiz. Kürəyi tam açılır bu qaydada. Yəni genişlərdə, eyni şəkildə bu qolu. Qiyməti demirik çünki kəşfiyyata düşmür. Yəni gördüyünüz kimi super karkası da var bunun TikTokda. Yəni girib baxa bilərsiniz. Eyni yerdə bu modeldə həmçinin eynidir. Yəni fərqli-fərqli divanlar biz yığırıq da. Qiymət də münasib, keyfiyyət də ki, yəni superdir. Yəni karkazını da çəkib həmin malın atırıq ki, heç kimin ürəyində şübhə qalmasın. Keyfiyyət bax tikişsiz görürsüz. Tikiş yoxdur burada. Yəni bunu işləməyə oğul lazımdır. Belə deyim. Super rahatlıq divanın qolunun böyürdən görünüşü. Tam rahatlıq. Sportdur. Hə, bu da mənim dostumdur. O divanda bax super ofisə. Bu da super. Qablara Tikişsizdir. qoymaq üçün ən gözəl, yəni qaranlıq yerlər qoymaq üçün ən qəşəng divan olur. Hamısı bir-birindən gözəldir. Qiyməti ilə əlaqədar direktə yazın. Hazırda bax bu üç divan satışdadır dəyərli Bəli. dostlar. Yəni bizim hər deyək 2 gündən bir yeni modellərimiz çıxır. Yəni səhifəmizi izləyin. Nə oldu? Bəyəndin?